Hər vaxtınız xeyir, əziz izləyicilər. Mən Leyla Səməndər oktyabrın 17-sinə olan hava proqnozunu təqdim edirəm. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-16, gündüz 17-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 757 mm civə sütununa enəcək. Nisbi rütubət gecə və gündüz 65-75% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Ara bir duman olacaq, mülayim qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 10-15, gündüz 17-21 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 10-15 dərəcə isti olacaq. Belə izləyicilər, Misya TV-də hava proqnozunu izlədiniz. Bu yağışlı günlərdə özünüzə diqqət etməyi unutmayın. Hələlik!